Haydi. Ne dediler? O artık hapis katı imkan tedbiri seçilibdi. Maddelerden biri kanunsuz sahipkarlıktı. Görünür o diğer bundan evvel gedən cinayetçi ilə bağlı intiqam müəllim Rəsul Cəfərov onlara verilən oxşar iddiamlardır. Yəni belə güman edirik. Çünki 4 ay həbs qəti imkan tədbiri ağır cinayet olmalıdır. Artıq elan olunubdur. Yəni birazdan aparacaqlar polis idarəsinə. İndi müvəkkil kimi qoşulacağam işə. Bugün artıq çatdıra bilmədik. Belə.